Salam değerli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalında yeni bir mənzil çəkib sizə təqdim edirəm. Bu mənzilimiz 96 kvadratdan ibarətdir. Bu mənzil tam əşyalı satılır. 96 kvadrat metrdən ibarət bu mənzil bütün əşyalarıyla satışa çıxıb. Orijinal 3 otaqlı mənzildir. Demək bu mənzil necə satılır? Siz bunu nağd verib 96 min verib belə də ala bilərsiniz və daxili kreditlə 40 min ödəyib yerdə qalan hissəsini ay-bay ödeyə bilərsiniz. Daxili kreditlə 36 ay müddətinə. İlk öncə o yataq otaqların birincisini sizə təqdim edim. Evdə nə görürsə bütün əşyalarla birlikdə satışa çıxarılıb. Çox gözəl əşyaları var və gözəl təmir olunub. Orijinal 3 otaqlı mənzildir. Yeni tikilidir, 6 mərtəbəli apartmandır. Bu mənzil 2-ci mərtəbədə yerləşir. Demək, yataq otağını təqdim elədim sizə. Buradan keçək qonaq otağına. Mənzildə hal-hazırda yaşayış var. Burada gördüyünüz bütün əşyalar mənzildə qalacaq. Yalnız və yalnız mətbəxdən soyucu çıxarılacaq. Bütün əşyalar qalmaq şərti ilə. Yenə qeyd edim. Siz nağd verib alada bilərsiniz bu mənzili 96 kvadrat 96 minə və yaxud 40 min ödəyib yerdə qalan hissəsini ay-bay ödeyə bilərsiniz. Mənzilin sanuzu elədir, gördüyünüz kimi yeri istifoldur. Bütün aksesuarlar quraşdırılıb, duş kabin, gözəl əşyalı aksesuarlar alınıb, şəxsi istifadə üçün hər bir şey bura quraşdırılıb, satma məqsədilə olunmayıb. O yüzden bütün əşyaların ən yaxşısı alınıb. Buradan keçək mətbəxi sizə təqdim edim dəyərli izləyicilər. Gözəl mətbəx mebeli yığılıb. Gördüyünüz kimi. Kombi, radiator, hər bir şey nə lazımdırsa gir yaşa mənzildir. Bu vəziyyətdə satılır. Yalnız və yalnız bircə soyuducu çıxarılmaq şərti ilə. Yeri yaxşı yerdir. Mərkəzi yola 100 metr məsafədə yerləşir. Demək, bu hissədə də hamam tualet ayrı-ayrılıqda olub. Buranı qardirob kimi işlədirlər. İstəsəz bütün sistem çəkilib. Buranı yenə ayaq yolu kimi təzədən istifadə edə bilərsiniz. Buradan da keçək növbəti yataq otağını sizə təqdim edim. Burada növbəti yataq otağı dəyərli izləyicilər. Burada da gördüyünüz bütün mebellər mənzildə qalacaq. Mənzildə çox yaxşı əşyalar alınıb, yaxşı mebellər alınıb. Hamısı mənzildə qalmaq şərti ilə, yalnız və yalnız soyuducu çıxmaq şərti ilə. Daha ətraflı məlumat əldə etmək istəsəz kanalımıza abunə olun, videonu bəyənməyi unutmayın. Qeyd olunmuş nömrə ilə əlaqə saxlayın, daha ətraflı məlumat əldə edin. Diqqətinizə görə təşəkkür edirəm, sağ olun.